Şəhriyarın çox maraqlı və fərqli dünyası var. Niyə Şəhriyardan başladım? Mən istəyirəm o çıxışı çoxdan olub, bəlkə görüblər, amma mən istəyirəm görməyənlər görsün. Və bu çıxışda Şəhriyarın daxili dünyasını görsünlər. Çünki bir aktyor, bir aparıcı yalnız bu qədər səmimiyyətlə qadınlara olan münasibətini göstərə bilərdi. Və artıq geridə qoyduğumuz 8 martımız ki vardı. Və mən istəyirəm ki, bu gec də olsa 8 martını qeyd edən, etməyən bütün xanımlara ərmağan olsun, baxaq. Hər vaxtınız xeyir xanımlar və 8 martı bacardığı qədər fırlatmağa çalışan bəylərimiz. Niyə görə? Çünki 14 fevraldakı corab, üz qırxan, bir də maksimum qalsqın acığını çıxmağa çalışırlar da. Görürsən niyə görə? Bəlkə bəzi xanımlar həyat yoldaşlarını daha sevirlər. Ola bilməz? Məncə ola bilər. Bilirsiniz niyə? Çünki hələ də öz istəyi olmadan təkidlə ərə verilən qızlarımız var. Sevməsən də olar. Əsas o da oğlan və valideynləri yaxşıdır. Yox, yox, boşanmaq olmaz. Sən bədbəxt yaşasan da olar. Əsas o da bizim adımız pisə çıxmasın deyən egolu valideynlərimiz var. Gülməli deyil, ağlamalıdır. Ağlamalıdır ona görə ki, biz hələ də öz-öz ayaq üstə durmağı bacaran heç kimdən aslı olmayan cəsarətli qadına şi kimi qadın deyirik. Biz hələ də başa düşmürük ki, mərdliyin cinsiyyətə heç bir aidiyyatı yoxdur. Biz hələ də həyat yoldaşına hörmət edən, onun sözünə dəyər verən kişiyə arvadından qorxan kişi deyirik. Güya zarafat edirik. Biz hələ də kişi və qadını stereotiplərə bölürük. Başa düşmürük ki, hörmətli olmaq üçün yaxşı kişi yox qardaşım. Yaxşı insan olmaq lazımdır. Bir də ki, 8 mart sadəcə qadınlar günü deyil. 8 mart qadınların haqq və hüquq bərabərliyi uğrunda mübarizədə həmrəlik göstərdikləri gündür. Ona görə də bircə bugün bir hədiyə verib, sonra il boyu qadının arzularını, sözünü, səsini içində boğacaqsa, verdiyimiz o hədiyə də başımıza deyilsin. Gəlin bugün biraz düşünək. Nəinki gülək. Bravo Şəhriyar. Gəl mənə qalxıraq. Övbəsi məni. Bravo, estağfurullah. Bravo, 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 bravo. Həqiqətən... Bir mesaj yalnız bu qədər təsirli verilə bilərdi. Mən bir baxanda da gözlərim doldu, indi də baxanda ürəyim doldu. Çünki bəzən insanı anlamırlar, anlamadan da haqqa girirlər. Bax, bu da adama çox pis təsir eləyir. Bunu çox yaxşı anlattın, çox yaxşı dedin. Təşəkkür edin. Çox yaxşı oldu. Təşəkkürlər sənə. İçdən dedi, içdən dedi. İçdən dedi, bəli. Çox səmimi, çox səmimi. Mən deyim ki, hiss eləməsən bunu belə demək olmur. Bunu hiss eləməyəndə belə anlatmır. Amma ki, illər boyu tanıdığımız bir Şəhriyar var. Biz onun hansı ürəyə, hansı mərdliyə sahib olduğunu da bilirik. Ona görə o bunu bacardı. Belə bir şey deyim bu yerdə. Mərd insan yaxşı danışa da bilir. Amma hər yaxşı danışan da mərd deyil. Yəni, bu baxımdan o ürəyə sahib olmaq lazımdır.